Bərdə Regional Mədəniyyət İdarəsi Mingəçevir şəhər Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin müəllimi adı gözəl olan Ülviyə. Bugün keçəcəyim dərs 5-ci sinif şagirdlərinin musiqi edebiyyat dərsidir. Mövzu Asəf Zeynalla. Onun musiqisinə heç kəs biganə qala bilmir. Cəmi 23 il ömür sürməsinə baxmayaraq, o, Azərbaycan musiqi xəzinəsinə dəyərli incilər bəxş edə bilib. Aysəf Zeynallı 1909-cu il aprelin 5-də Dərbənddə, Kasıb Bağban ailəsində dünyaya göz açıb. Aysəfin 7 yaşı olanda anası onu Dərbənd və Yanlı məktəbinə qoyub. O, burada uşaq xorunda oxumağa başlayır, klarnet çalmağı öyrənir. Həmin illərdə Dərbənddəki nəfəsli orkestr, və axşamlarında şəhər parklarında konsert verirdi. Asəf də hərdən bir orkestrin tərkibində klarnet çalmağa dəvət edilirdi. Asəfin 11 yaşı olanda ailəsi Bakıya köçür. O, əvvəlcə hərbi məktəbin nəzdində nəfəsli orkestrdə truba çalmağı öyrənir, sonra Bakı Musiqi Texnikumu, truba, violonsel, fortepiano siniflərində təhsil alır. Truba üçün piyesini 14 yaşında texnikumda özü ifa edir. O vaxtı dək turbanı hərbi marş aləti hesab edənlər Asəfin Rast Muğamı əsasında bəstələdiyi piyesdən vəzdə gəlirlər. Asəf Zeynallı Azərbaycan Dövlət Konservatoriyasında professional bəstəkarlıq təhsili almış ilk bəstəkardır. O, konservatoriyada oxuyarkən Üzeyir Hacıbəylinin məşğələlərini hər dəfə böyük səbirsizliklə gözləyirdi. Asəf Zeynallının yaradıcılığında dahi bəstəkarın böyük rolu olub. Üzeyir Bəydən xalq musiqisinin əsaslarını öyrənən Asəf, sonralar Azərbaycanın ən uzaq güşələrinə gedərək xalq mahnılarını toplayır. Asəf təhsil almaqla yanaşı Türk İşçi Teatrında və konservatoriyanın nəzdindəki musiqi məktəbində işləyib. Qara Qarayev, Tofiq Quliyev, Cövdət Hacıyev kimi görkəmli bəstəkarlar onun şagirdləri olub. İlk milli romansların, fortepiano və skripka üçün miniatür piyeslərin, ilk simfonik nümunələrin müəllifi kimi Azərbaycan musiqi mədəniyyəti tarixinə daxil olub. Asəf Zeynallı, Səid Rüstəmov, Əşrəf Həsənov və Fuad Əfəndiyevlə birlikdə İbtidai Not Savada dərsliyini tərtib ediblər. Onun Ölkəm, Sərhədçi, Sual, Çadra, Seyran və digər romansları sənətsevərlərin rəğbətini qazanıb və bugün də sevilir. Özünün Uşaq Suitası ilə Azərbaycan uşaq musiqisinin başlanğıcını qoydu. Uşaq suitası 6 müstəqil piyesdən ibarətdir. Kuklaların yürüşü adlanan ilk piyes məzəli, bir qədər təntənəli xarakter daşıyır. Uşaq və buz piyesi sözsüz olsa da, böyük Azərbaycan şairi Mirzə Ələkbər Sabirin eyni adlı şeirinin məzmununa uyğun yazılmışdır. Səmimi, şəffaf bir musiqidir. Rəqs Azərbaycan xalq rəqslərini xatırladır, cəld xarakterdədir. Oyun, incə zarafıq yana bir musiq, qoyunlar, qoyun sürüsünün yerişini xatırladan ağır bir musiqidir. Mübahisə, iki nəfərin mübahisəsini xatırladan oynaq və cəl xarakterli musiqidir. İstedadlı bəstəkar Sarı Gəlin, Səndən mənə yar olmaz, O qara qaşlar və digər xalq mahnıları üzərində işləyib, Çoxlu sayda xalq mahnılarını nota salıb. Onun Lay Lay, Günlər piyesi, Cəhargah, Turna, Muğam sayağı əsərləri kamera musiqisi üçün yeni üfüqlər açıb. Xalq mahnılarını toplamaq üçün Qarabağ ekspedisiyasında iştirak edən Aysəf Zeynallı Şuşada Xan Şuşuniski ilə tanış olur, onun oxuduğu Alma Almaya bənzər mahnısını çox bəyənir. Ekspedisiyadan qayıdarkən yolda yatalı xəstəliyinə tutulur. Aysəf Zeynallı 1932-ci il
oktyabrın 27-sində vəfat edib. Bakı Musiqi Kollecinə və paytaxtın küçələrindən birinə onun adı verilib.